Azərbaycanı hediyakı miski xəmbi hamam. Azərbaycan və Ermənistan bir-birinin ərazi bütövlüyünü hələ 1991-ci ildə tanıyıb. Ermənistanın baş naziri Nikol Paşinyan bu sözləri Facebookda keçirdiyi canlı mətbuat konfransında deyib. Paşinyanın bu çıxışı onun bu həftə Azərbaycan və Rusiya liderləri ilə Soçida gözlənilən görüşündən əvvəl baş verib. Sitat, MDB-nin 1991-ci il sənədlərinə əsasən Ermənistan və Azərbaycan bir-birinin ərazi bütövlüyünü qarşılıqlı şəkildə tanıyıb. Bəyən bu, Qarabağ məsələsinin olmaması demək idimi? Sitatın sonu. O əlavə edib ki, Ermənistan Qarabağ məsələsini ərazi problemi deyil, hüquqi məsələ hesab edir. Paşinyan Qarabağın müstəqilliyinin tanınması barəsində suala da cavab verib. O deyib ki, Ermənistan Qarabağın müstəqilliyini tanıyan birinci və yeganə ölkə olmamalıdır. Azərbaycan Prezidenti İlham Əliyev çıxışlarında Azərbaycanda Dağlıq Qarabağ adlı inzibati ərazinin olmadığını və Qarabağda yaşayan ermənilərə heç bir status verilməyəcəyini bildirib. Ermənistan baş nazirinin sözlərinə görə Dağlıq Qarabağın statusu və regional kommunikasiyalar üzərindən blokadanın götürülməsi məsələləri 3+3 formatında müzakirə olunmayacaq. Sitat, bu məsələlərlə artıq başqa formatlar çərçivəsində məşğul olurlar və bunların başqa müstəviyə keçirilməsinə ehtiyac yoxdur. Sitatın sonu. O, Qarabağ probleminin tənzimlənməsinin ATƏT-in Minsk qrupunun səlahiyyətində olduğunu, kommunikasiyalar üzərindən blokadanın götürülməsi məsələsinin həyata keçirilməsi üçün isə Ermənistan, Azərbaycan və Rusiya baş nazir müavinlərinin rəhbərliyi ilə üçtərəfli işçi qrupun yaradıldığını bildirib. Paşinyan qeyd edib ki, iki ölkə arasında imzalanması gözlənilən sənəddə delimitasiya və demarkasiya məsələləri üzrə işçi komissiyanın yaradılması nəzərdə tutulacaq. Sitat, sənəddə qeyd olunacaq ki, Ermənistan və Azərbaycan sərhədin delimitasiyası və demarkasiyası üzrə işə başlayan komissiya yaradırlar. Sənəddə sərhədin konkret buradan və ya oradan keçdiyi göstərilməyəcək. Sitatın sonu. Nikol Paşinyan Azərbaycan və Ermənistan arasında yeni müharibə təhlükəsinin olub-olmaması ilə bağlı suala cavabında deyib ki, müharibə təhlükəsi hələ də qalmaqdadır. Sitat. Azərbaycanın aqressiv davranışı var ki, bunun beynəlxalq ictimaiyyət də daxil olmaqla qarşısı alınmalıdır. Sitatın sonu. Azərbaycan Müdafiə Nazirliyi sərhəddə baş vermiş son gərginliyə görə Ermənistanın hərbi siyasi rəhbərliyinin məsuliyyət daşıdığını bildirib. Nikol Paşinyan noyabrın 16-sında Azərbaycan-Ermənistan sərhədində baş verən gərginlik barədə danışarkən söyləyib ki, əsir düşmüş erməni hərbçilərinin sayı əvvəl açıqlandığından daha çoxdur. 15 və 16 noyabr tarixlərində Azərbaycan-Ermənistan sərhədində tərəflərin artilleriya və döyüş texnikasından da istifadə etdiyi atışmalarda Ermənistan tərəfindən 6, Azərbaycan tərəfindən 7 hərbçi həlak olub. Azərbaycan 10, Ermənistan 4 döyüşçüsünün yaralandığını bildirib. Ermənistan əvvəlki açıqlamasında bu döyüşlər nəticəsində 13 nəfərin əsir düşdüyünü, 24 hərbçi ilə əlaqəsinin kəsildiyini bildirmişdi. Hazırda isə itkin düşmüş sayılan 24 erməni hərbçinin də Azərbaycana əsir düşdüyü bildirilir. Döyüşlərin başlamasına görə hər iki tərəf bir-birini ittiham edir.